Salam dostlar, bugün sizinle güven tuz topusundan, okean suyunun fiziki ve kimya xüsusiyyətləri bölməsindən 98. test tapışığına baxaq. Qeyd edir ki, duzluğu 20 promil olan 1 litr suya onun 4'te 1'i qədər şirin su əlavə olunarsa duzluq nə qədər olar? Yəni 1 litr 1000 gram deməkdir. 1000 gramın üzerine onun 4'te 1'i qədər, yəni 250 gram su əlavə olunur. Tu olub ki 1250 gram. Duz da bunun içində qalır eləmi? Deyirik ki, 1250 gramda 20 promil duz var. Yəni burada siz deyir ki, duzluluq nə qədər olar? Duzluluq yəni ki, burada orta duzluluğu nəzərdə tutulur. Yəni 1 litrə nə qədər düşdüyü. Və yaxud da ki, 1 litr 1000 gramdır. Burada yuxarı gram deyə artıq mən gramla işləmişəm. 1 litr elə 1000 gram deməkdir. 1000 grama nə qədər duz düşdüyü. Bunu tapmaq lazımdır. Bu zaman 1000-i vururam 20-yə, bölürəm 1250-yə və tapıram ki, duzluluq 16 promil olar. Çünki üzərinə şirin su əlavə olduğu zaman artıq orta duzluq aşağı düşmüş sayılır. Cevabımız olur 16 promil.